Kanalımıza müraciət edən birinci Qarabağ müharibəsi iştirakçısı Elbrus Yusufov onun qaziliyinin ləğv edilməsindən şikayətçidir. Belə ki, vətəndaşın sözlərinə görə o müayinə üçün komissiya qəbulunda olub və düzgün müayinə edilməyib. Bununla bağlı müxtəlif qurumlara müraciət etsə də nəticəsiz qalıb. Təfərrüatlar video reportajda. 93-cü ildə könüllü olaraq torpaqlarımızın azadlığı uğrunda döyüşlərə qoşulub. 94-cü il Tərtər uğrunda gedən döyüşlərdə yaralanmışam. 94-dən 2021 mart ayına qədər qazili yükü üstümdə daşınıb. Buna baxmayaraq, cənab prezidentimiz tərəfindən mənə ev də verilib, maşın da verilib, dövlət tərəfindən mənə çox köməkliklər olunub. Nəinki mənə, bütün qazilərimizə. 2020-nin oktyabr ayından könüllü olaraq mən Tərtər zonasına qaçmışam müharibə ilə bağlı ki, məni ora keyləsinlər, qəbul eləsinlər. Yəni, ehtiyac olmadığından bizi saxlayıblar, qəbul eləməyiblər. 2021 mart ayından bugünə qədər, deməli, Sahil Babayevin, Anar Babayevin, Loru dillə desək, qoçları bizə deyir ki, sizə qazilik düşmür. Mən bu saat hal-hazırda 7-ci qabırğada mənim güllə qalıb, mənim başqa xəstəliklərim də var müharibə ilə bağlı. Onlar da mənə ağrılar verir. Mart, aprel ayından məni komissiya çağırıblar. Oranın dırnaq arası bəzi həkimləri. Yəni, ona müayinə demək olmaz. Parmağıma bir dənə dəmir keçirdib, əlini qoyub qarnımın üstünə, telefonla, sekundomerlə nəsə ölçür. Dedim, ay doktor, yəni mənim ağrılarım bu telefonla bilinmir axı. Məni salın aparatlara, qanun nədir? Mənim bu ağrılarımı yoxluyur, mən yana bilmirəm. Hə, sənə qazilik düşmür, imtina. Belə şey olar, necə olur cənab prezident özü şəxsən evi təqdim eləyir, maşını təqdim eləyir mənə qazı kimi. Bunlar prezidentin fərmanına qarşı, prezidentə qarşı əks çıxış eləyirlər. Yəni, prezidenti mən allatmışam, devləti allatmışam. Elə şey olar, prezident özü şəxsən təqdim elədiyi maşını, qanunu, evi, bunlar indi atqaz gedirlər prezidentə qarşı. Sahil Babayevin dəfələrlə gedmişəm qəbuluna, onun oradakı qoçuları məni qəbul eləmir. Ged 10 gündən gəl, sonra gələrsən. Anar Bayramovun qəbuluna gedmişəm departamentə, yazıblar, göndərirlər VTK, VTK atır departamentin üstünə, nəsə məni qəbul eləmirlər. Yedinli bir dənə insandır ki, yəni tanımıram, qohumum deyil, əqrəbəm deyil. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyində qazilərə ürəyi yanan, mənə dəstək olan Tural müəllimdir. O da tibbi ekspertizə departamentində hansısa şöbədə işləyir. Ondan başqa mən olur, heç birindən mən dəstək görməmişəm. Bugünə əcəndə mən mart ayından bir dənə pensiya nədir, mən alıb aləmi dolandıramıram. Məcbur eləyirlər ya özümü intihar eləyim, ya da bu devlətçilikdən imtina eləyim ki, yəni bəzi məmurlar qaziləri incidir, bizə imkan vermirlər. Məni düzgün yoxlamırlar, məni diaqnoz eləmirlər. Rəsmi olaraq xanım, çox yerlərə, İlli Məclisə getmişəm, Prezident aparatına getmişəm. Oradan deyiblər ki, gedin ancaq Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinə. Orada da məni qəbul eləmirlər. Yəni, köhnə qaziləri görəndə elə bir başlarına qaynar su dökürlər. Təzə ilə köhnədə fərq qoyur. Necə olar ki, qazi qazidir, şəhid şəhiddir. Burada niyə fərq qoyursunuz? Hara gedirik, deyirik ki, qazilər növbədən kənardır. Sevinirəm, girirəm içəri. Vəsiqəni istəyirlər, göstərirəm. Mənə deyirlər ki, sizlərə şamil olunmuyub. Bəs biz onda nə edək? Biz bu torpaq üçün çalışmayaq, bu vətən üçün çalışmayaq. Niyə bizi, bu prezidentimizi incidirlər? Bizi niyə nifrətçi soyadırlar bu devlətdə? Biz dərdimizi kimə deyək? Əlilərin bərpa mərkəzində. Bəli, bəli, bəli. Orada nə deyirlər? Orada da deyirlər ki, yox, gedin departamentə. Gedirəm oraya, gəlirəm bura. Axır, bərpa mərkəzində pasportun kopyasını götürdülər. Dedilər, 10 gün müddətinə sizi çağıracaqlar. 3 aydır o 10 gün yubanır. 3-cü aya keçib ki, 10 gün yubanır. Anar müəllim, Anar Bayramov. Kompüter vasitəsilə də olsa qəbul eləmir. Nəyə görə axı? Cənab prezidentin qəbuluna düşmək rahatdır. Çin bu aşağı məmurların.
Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.